Bu dəfəki videoda burun əməliyyatımla bağlı bir sıra məsələlərə toxunacağıq. Elə biz də bu video vasitəsilə qalın dərili burun əməliyyatları haqqında məlumat verməyə və yaranmış bəzi sualları aydınlıq gətirməyə çalışacağıq. İlk öncə onu qeyd edim ki, xanımın əməliyyatı 2015-ci ildə icra olunmuşdur, hansı ki o zamanlar müasir metodikalar və texnikalar mövcud deyildi. Burnumda nə var idi? Düzə əvvəlki şəkilləri paylaşmaq istədim, lakin köhnə kompüterimiz işləmir, telefonumu da dəyişdiyi üçün heç bir şəkil tapa bilmədim, təəssüf ki. Deməli, burnumun bu hissəsi biraz ətli idi. Bu hissəsi, yəni balacaydı, sümük falan çıxıntısı. İlk öncə onu getirmək lazımdır ki, bir burun əməliyyatının nəticəsi haqqında fikir bildirmək üçün mütləq onun əvvəlki halını görmək lazımdır. Məsələn, bu burun əməliyyatının nəticəsini gördükdə ilk öncədən onun o qədər də ideal alınmadığını düşünmək mümkündür. Amma əvvəlki fotonu gördükdən sonra əməliyyatın nə qədər də ideal olduğu məlum olur. Şişkinliklər təxmini 6 aya çəkildi. Həkimin özü də demişdi ki, burnun forması 6 aya tam oturacaq. Yəni 6 ay həm özümü qorumalıyam, həm də güzgüyə baxıb tez-tez deməməliyəm ki, niyə burnumun forması belədir, niyə şişkinliyim üzümdən çəkilməyib. Bu normal bir haldır. Yəni burun əməliyyatı olanlar varsa, 6 ay müddətində doğrudan da burunda müəyyən dəyişikliklər baş verir. Bəli, 6 ay ərzində burun əməliyyatından sonra şişkinliklərə bağlı olaraq müəyyən asimetriyalar, əyriliklər falan izlənilə bilər. Bu orqanizmdən asılı olaraq müəyyən zaman ərzində çəkilir və qalın dərili burunlarda bu proses daha zəif sürətlə gedir. 6 ay keçdikdən sonra burnumun tikiş izlərindəki fərqi hiss elədim. Təbii ki, bu məni narahat elədi və burnumun bir hissəsində tikişlər içərdən idi, bir hissəsində çöldən idi. Bu hissədə tikişlər içərdəndir, bu hissədə isə çöldən. Xanımın əvvəlki burun dəliklərinin fotosuna baxdıqda da kəskin asimetriyanın olduğu görsənir. Yəni biri böyük, biri kiçik dəliklərdir və bu halda müxtəlif kəsiklərin aparılması səbəbi aydın olur. Çünki eyni cür kəsiklər aparılsaydı, yenə də indiki kimi fərqli dəliklər yaranardı. Yəni kəsiklər müxtəlif olmalıdır ki, yəni bir tərəfdən böyük, bir tərəfdən kiçik aparılmalıdır ki, kəsiklər nəticədə eyni burun dəlikləri yaransın. Əvvəllər rahat idim, amma son 3 il keçdikdən sonra burnumda tez-tez tutulmalar baş verdi, nəfəs kəskinliyi olurdu məndə. Düşünürəm ki, bu əməliyyatla bağlı bir şey. Burun əməliyyatı ilə bağlı olan burun tənəffüsü pozğunluqları özünü əsasən ilk 6 ay ərzində göstərir. Yəni 3 ildən sonra baş verən burun tənəffüsü pozğunluqları bunun burun əməliyyatına heç bir əlaqəsi yoxdur. Ümumiyyətlə bilmək lazımdır ki, burun tənəffüsünün pozulması yalnız burun çəpəri əyriliyi ilə əlaqədar olmur. Bir çox səbəblər var ki, bu zaman da sağlam burunda istər əməliyyat olunmuş, yəni uğurlu əməliyyat, burun əməliyyatı keçirilmiş burunda da belə bu problemlər, burun tənəffüsü problemləri yarana bilər. Məsələn, adenoidlərdə, rinitlərdə, müxtəlif allergik rinitlərdə, virus xəstəliklərində, soyuq dəymədə, müxtəlif burun travmalarında da burun tənəffüsü pozğunluqları baş verə bilər. Əvvəla qeyd edeyim ki, istəməzdim belə qrip halımla sizə videonu çəkim. Xəstədə əməliyyatdan öncə ciddi burun deformasiyası və kəskin burun çatışmamazlığı problemləri var idi. Və nəzərə alsaq ki, bu videonu qrip halı ilə çəkmiş, verdiyimiz kimi də təngə nəfəs olmadan, fısıldamadan, burunla nəfəs alaraq səlis danışır. Bu da bir daha burunda burun tənəffüsündə ciddi problemin olmadığını göstərir. Mən burnumun biraz sağ tərəfə meyilli olmasını başqa cür nə ilə əlaqələndirirəm. Burun əməliyyatı olduqdan sonra mən normal belə düz şəkildə təəssüf ki, çox yata bilmədim. Çünki normalda üz üstə yatan biriydim və düz şəkildə yatmağım məni onsuz hədsiz narahat eləyirdi. Onsuz narahatçılıq. Mən yoxlanışa belə getmək istəmirdim. Evdəkilər deyirdi ki, artıq müəyyən müddət keçibdi. Yəni yoxlanışa getsəm yaxşı olar. Amma sırf həkimin o sərt reaksiyasına görə mən təbii ki, yoxlanışa gedə bilmədim. Qeyd edək ki, əməliyyatdan sonraki qaydalara mütləq şəkildə riayət olunmalıdır, heç bir səbəb və bahanə gətirilmədən. Düzgün yatmaq, müayinələrə vaxtı-vaxtına gəlmək bu vacib şərtlərdən biridir. Ümumiyyətlə, əməliyyatın nəticəsi yalnız əməliyyatın necə icra olunduğundan asılı deyil. Bu sonradan pasientin özünün də sağlama dövründə burnuna yanaşmasından da asılıdır. Yəni, deyilən qaydaları düzgün riayət etməmək, müxtəlif travmalar almaq, burnu lazımca qorumamaq da mənfi nəticələrin əmələ gəlməsinə səbəb olur.
Və xüsusilə olsun ki, bir çox hallarda pasientlər öz etdiklərini etiraf etmir və bütün günahı həkimdə görməyə çalışırlar. Həkimin yanına ilk dəfə gedərkən icazə vermədi mən ona burun şəkli göstərim və dedi ki, öz istədiyim kimi eləyəcəm. Kəşk icazə verərdi ki, mən öz istədiyimi göstərim. Bəlkə də burnum daha fərqli alına bilər. Əksinə, bizdə əməliyyat olan pasientlər də təsdiqləyə bilər ki, biz həmişə pasientdən burun fotosu göstərməsini istəyirik. Burada niyyətimiz sırf həmin burnu kopyalamaq deyil, məqsəd odur ki, xəstənin burun zövqünü, onun hansı burun tiplərini xoşladığını anlamaqdır. Əlbəttə, belə qalın dərili, yağlı dərili bir burun, nazik dərili bir burun fotosu göstərdikdə və belə bir burun istədiyində biz ilk öncədən etiraz edirik və belə bir burunun alınabilməyəcəyini bildiririk. Yalnız bu halda biz fotoya göstərməsinə etiraz edə bilərik. Qalan hallarda isə biz həmişə fotonun göstərməsini istəyirik və bunu nəzərə alınmalıdır ki, burun sırf üz quruluşuna uyğun düzəlməlidir. Yəni, gördüyünüz bir burun kiminsə simasında yaxşı görsənirsə, bu sizin də simanızda o cür görsənəcəyi demək deyildir. Və sonda hər kəsə tövsiyə edərdik ki, müayinə gələn zaman istər əməliyyatdan öncə, istər əməliyyatdan sonra mütləq şəkildə verəcəkləri sualları siyahı şəklində formalaşdırıb yazsınlar. Bu, müayinə zamanı onlara verəcəkləri sualların unutmamağına səbəb olacaq. Və hər kəsə gələcək həkim seçimində və gələcək əməliyyatlarında uğurlar arzulayırıq.